Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Bir neçə gün bundan önce bir kardeş soruştu ki, o hadisin isnadı bardaki Resul sallallahu aleyhi ve sellem buyurur ki, kim ki her namazdan sonra veyahut her farz namazdan sonra ayet-i kürsünü okuyarsa onunla cennet arasında kalan yalnız ölüm olar. Başka rivayetlere gelir ki, ölerse artık cennete dahil olar. Bu kardeşler soruştu ki, eşitmiş ki hadise Şeyh Albani sahihdir, lakin eşidir ki son hadis zayıftır. Bu necə başa düşer? Biz danışdıq, dedi ki, hədisin qolları çoxdur. Ola bilsin, bir digər qollarla hədis səhih gəlib, digərlərindən zəif gəlir. Hədis cürbəcür görsən səhabələrdən gəlir. Buna deyirlər şavahid, yəni hədislər bir-birinə şahidliyi edir. Və yaxud bir səhabədə gəlir, sonra ortada bölünür qollara. Hani ona deyirlər mütəbaət. Yenə də hədis çoxalır qolları. Ola bilsin, hədis bu yolla qüvvətlənə bilər, şahidləri ilə və yaxud mütəbaətləri ilə. Yəni ona tabi olan hədislərlə. Və o hədis ki, hansı ki Şeyx Albani ona səhih deyib, həqiqətən də o hədis səhihdir. Baxmayaraq, məhz o qolun özündə də ixtilaf var, lakin hədis səhihdir. Və Allahın izniyle bu hədisin təxricinə vardım və gördüm ki, doğrudan da hədis səhihdir. Hədisi İmam Tabarani rivayet eləyir dualar kitabında. Demək, Tabarani'nin bu hədisdə şeyhi Musa İbni Harundur. Musa İbni Harun'a rivayet edilir. Musa İbni Harun barədə İbni Həcər deyir ki, Sadıqun rubbama axta. Deyir ki, etibarlıdır, ola bilsin xata eləsin. Yəni, belə ravilərin hədisləri adətən Həsən isnadla deyilir ki, yəni isnadı Həsəndir, yəni sadiq etibarlı ravidir, lakin ola bilsin xata eləsin. Lakin İmam Zəhəbi isə bunun barədə ki, siqa, deyir ki, siqa ravidir. Yəni, siqada yəni, öymək, onu tərifləmək və güvənli olmasın deməkdir. Demək sonra Musa İbni Harun hədisi rivayət eləyir Harun İbni Davud Ən-Nəccar Ət-Tarsusi. Ona rivayət eləyir. Doğrusu bu ravinin həyatını tapa bilmədim. Onun barədə ona tərcümə tapa bilmədim ki, alimlər ona nə deyirlər. Lakin o da etibarlı ravidir. Çünki niyə görə? Kim ki bu hədisi zəiflikdə ittiham eləyir, heç kim bu ravini suçlamayıb. Aydındır və göstərir ki, bu ravidə ilm əhli arasında etibarlı bir ravidir və heç bir hədisi zəif deyənlərdən görmədim ki, bunu suçlasınlar. Var ki, suçlayanlar indi gələcək ki, hansı ravidi suçlayırlar. O da rivayət edir hədisi Muhammed İbni Hümeyr İbni Uneys Əl-Qadi. O da ki, onun barədə İbn Həcər Rahim Allah buyurur ki, sadıqdır, deyir, etibarlı ravidir. İmam Zəhəbə deyir ki, İmam Zəhəbi özü ona heç nə demir, lakin deyir ki, Vəssəqə İbn Məin və sonra da başqa alimlərdən gətirir ki, onlar onu etibarlı görürlər. Bak, İbn Məin də əgər bir insana həqiqətən də onun etibarı görürsə, bu artıq yəni göstərir ki, o insan həqiqətən də etibarlıdır. Çünki İbn Məin biraz şiddətlidir cəhd edil məsələlərində. Lakin Əbu Hatim deyir ki, la yuhtəccə bih. Deyir ki, bu ravi ilə deyir, hüccət götürülmür. Bir sözlə ixtilaf bu ravidədir. İxtilaf bu ravidədir. Sonra inşallah axırda danışacaq ki, bu ravin, yəni ki, aqibəti nədir, racih olan görüş nədir bu ravi barədə. O da rivayət edir Muhammed İbni Ziyad Əl-Həyəni Rahimahullah, on bar İbn Həcər deyir ki, siqadır. Zəhəbi də deyir ki, vəssəqəhu cəmaə. Deyir ki, cəmaət onu siqa saymışlar. Və o da rivayət edir, Rasul sallallahu aleyhi ve sellem cəlil sahabələrindən Əbu Umamə Əl-Ənsari Əl-Mədəni, Əbu Umamə adlı sahabə Ənsarlardan Mədinədən olan ravidir. Və sözü ki, sahabə barədə də heç deməyə dəyməz. Çünki sahabələr hamısı odurdu, hamısı siqadır. Mən sonra bu hədis barədə İbnül Cevzi rahimahullah bu hədisi özünün mevduat kitabı var onun orada zəif uydurma hədislərdir. Orada zikr eləyir bu hədisi zəiflər qəbilindən. Lakin İbn Həcər buna etirazını bildirir. İbn Həcər buna etirazını bildirir. Deyir ki, İbnül Cevzi deyir səhv eləyib deyir. O hədisi ravilərdə zikr etməkdə. Lakin deyir ki, və deyir ki, deyir, o deyir, əslində etibarlı bir ravidir. İbnül Qeyyim isə deyir ki, bu hədis barədə deyir ki, bu hədisin çoxlu yolları var, lakin hamısı zəifdir. İbnül Qeyyim bu hədis barədə olan sözüdür.
Şeyh Albani Rahimeullah Silsilat-ı Sahih adlı kitabında 6464. rəqəmli hədisi irad etmiş və hədisin səhih olduğunu demişdir. Və bu hədis barədə Hafiz Şərəfuddin Əd-Dəmiyyatı Rahimeullah buyurur ki, Muhammed ibn Humeyr qaviyyun siqatun, deyir ki, o deyir, çox etibarlı və güclü bir ravidir. Və deyir ki, min ricalil Buxari. Və deyir ki, o deyir, Buxarinin rəvayət etdiyi ravilərdəndir. Yəni, Buxarinin güvəndiyi, etibarlı saydığı ravilərdəndir. Məhz buna görə də Şeyx Albani rəhməhullah hədisi səhih olduğunu daha doğru rəy olması və daha racih görüş olduğunu rəli sürüb hədisi səhihləşdirmişdir. İbnül Cəvzi rəhməhullah baxmayaraq böyük alimlərdəndir, lakin İbn Həcər hədis aləmində də ələxüsusda imamdır və böyük mühəddislərdəndir və İbn Həcər etiraz edir İbn Cəvziyə və deyir ki, İbn Cəvziyə onun dəlilsiz, hüccətsiz deyir və yaxud çaşıb səhv eləyərək deyir, o ravini zəif görmüşdür. Əslində ki, o deyir, güclü etibarlı, çünki Buxarinin şeyxlərindəndir, Buxarinin ricallərindən, şeyxlərindən yox, şeyxləri odur ki, yəni birbaşa ondan rivayət eləsin, yəni Buxarinin etimad etdiyi ravilərdən, yəni o hədisin silsiləsindəki olan insanlardan ki, Buxari ona güvənib və etibar etmişdir. Və beləcə, yəni aydın olur ki, həqiqətən də racib olan odur ki, hədis səhihdir və yaxud da həsəndir, düzün Allah bilir.